Deməli, Şəbnəm deyirdi ki, onu xalaları böyüdüb də, xalası böyüdüb daha çox, Tovuzda olan xalası böyüdübdü. Anası dünyasını dəyişəndən sonra yox. Aha. Və anasının... Aha, tamam. Tamam, olsun. Onda rejissorumuz nə tərdi söylüyorsa evdən. Deməli... Nəyə inəmsiniz? İnanın Allah. Sənin harada böyüdüyün yeri göstərəcəyi indi. Hə, mən bir balaca çox məhdəl qaldım ki, necə tapdılar, necə... Bunlar doğrudan işləyirlər də. Bilmir də Şəbnəm. Bu tərəfini heç kəs bilmir. Ya belə az çox belə. Çox danışmısan, açıqlamalar verirsən. Həyatda da heç kim öz talehini yazmır. Mən burada bildim, amma çox doğrudan üzüldüm, pis oldum. Allah rəhmət eləsin. Allah xalana can sağlığı versin. Bəs ata yaşarımında ana dünyasını dəyişmişdi, ata? Adam yaşayır, salam, sağ ol. Münasibətimiz çox gözəldir. Şəhərdə yaşayır. Amma xalalar böyük. Xaricdə yaşayır. Xaricdə də yaşayır, burada da yaşayır, yəni. Dizaynerdir. Bəli, bəli, orada da... Münasibətiniz yoxdur amma. Var, var, yoxdur. Yox, yəni uşaqlıqdan... Hə, mən 15 yaşımdan görmüşəm. 21 yaşımdan mən şəhərdə, ailə qurandan biz birbirimizi görmüşük, tanışmışıq. 21 yaşında. O yaş yarımdan sonra 21 yaşında. Şəkilimiz var, bir şəkilimiz var. Biz görə bilmirik. Çox maraqlıdır. Necə yaş yarımında uşaq? Bunlar icazə vermişəm. Bax, burada sən, ata, bir də mama. Necə oxşursan anana? Mən saçımı kəsdirəndə hər kəs deyirdi ki, məsələ bənzə, amma mən həmiş deyirəm, anama bənzəyirəm. Sibel Can, Sibel Can deyirəm. Anama bənzəyirəm, heç kimə. Amma toşna anasını oxşur. Çox oxşur. Allah bəxtini gözəl eləsin. Şəbnənin qızı da çox bənzəyir anasına, çox. Günel bənzəyir mənə. Amma əlinin bu vaxtı, hə xala, əli kopuyor özümdə, gözlər, dodaqlar. Amma oxşuyur, hə? Oğlum da sənə oxşuyur. Əli yox, atasına çox oxşuyur. Mənə bax, atan anana ona ayrılmışdılar. Yox, bir yerdə olanda mama rəhmətə gedib. Təzə gəlin olub, yaş gəlin olub. Sadəcə məni xala desin də, yəni onlar... Özümüz elə bir razı olmadıq ki... Oğlum, uşuna onu gətirməmişdilər, Şəbnəmiz. Aha. Özümü gətirmişdilər. Dəfn eləmək. Ha, deməli, Şəbnəmin anası rəhmətə gedir. Şəbnəmi gətirmirlər, amma nəşini gətirirlər. Anasının nəşini gətirirlər. Mən dedim, gördüm, bacım bozmur. Mən dedim ki, o həsrətimi çəkməkdənsə, əziyyətimi çəkmək yaxşıdır. Gətirdək, özümü saxladım. Yəni, uşağı da aldınız, özünü saxladınız. Uşağı aldı, özümü. Sonra atası gəldi qardaşım mənim iki dəfə. Anam qoymadı ki, uşaq iki tirəli olacaq, arada iş olmaz. Saxladınız uşaq özünüzü? Qoymadı, tirəli olsun, saxladım özünüzü. Vermədiniz atıya? Yəni, Şəbnəmi ata böyütmədi. Heç görmədi bu illər ərzində, o 21 yaşına kimi. Siz vermədiniz. Bir dəfə məktəbə gəlib bu xala. Valla, o böyür rəndə öpürəm. Şəbnəm, qınamadım xalaları ki, 21 yaşına kimi mən atamı görmədim. Çünki pis böyüməmişdim, bilmirəm. Yəni, bunlara çox öyrəşmişdim. Aha, zələ, bunlar belə indi susmurlar. Gör olaraq, bunlar uşaq verərdilər. Bunlar uşaq verərdilər. Bunlar indi dayanmırlar. Amma mən atan yapıyorum, 15 yıl. Allah Allah. Bunlar nə uşaq almaq olardı? O da düşünür. Yəni, mən... Sən atan yerinə pis oldum. Öz dediklərinə görə, cavan oğlansan, az yaş olub da, papan. Evlənəcəksən, ailə quracaqsan, bizim... Amma sən böyüyəndə atanı qınadın mı ki, səni böyütməkdə yanında olmuyor? Onun günahı olmuyor, axı, yəni bunlar... Amma günahı olmasa da bir parçası vardı orada, gəlib gedə bilərdi. Özü deyirdi, deyir, mən istəyirdim səni. Yox, nə qədər qoymasanız belə, mən... Amma siz də düz eləməmişsiniz məncə, onlar da düz eləməyibdir. Biz sosial layihə apardığıma görə, yəni burada mənə toxundu bu nöqtə, nəyə görə? Çünki bir uşağı nə atadan, nə doğmalardan eləmək olmaz. Siz də səhv eləmişsiniz, o da məncə səhv eləyibdir. Mən bir ailə tanıyım. Amma axı Şəbnəm də onun balasıdır. Siz məncə Şəbnəmi atasını itirmişsiniz. Atası bəlkə də çox şey itirməyib, amma Şəbnəm 21 yaşına kimi atanı görməyib. Amma mənim böyük... Yaş yarımında uşaq xalamın əri. Mən bir söz... Ata olub, hə? Atanı... Ya, balaca nəsə var, balaca bir yana nəsə var, amma... Mən 21 yaşında gördüm, tanıdım, çox istədim. Yəni, düzdür, yanda böyüməsəm də, ata da əlbəttə qanım candır, neysə, hiss edir insan, çox istədim. Məni böyüdən o şəxs var, o, ağ bir çək şəxs. Gəl indi sənlə bərabər ziyarət edək. Bugün hamımız səhər səhər.
amma bir məqam var. Məncə indi indi hal-hazırda Şəbnəmi Kövrəldən məqam bir ana itkisi məqamı ola bilməz. Çünki o ana nədir bilmir. O sadəcə olaraq indiki yaşında, hə, çünki yanındakı xalalarını ana bilib, xalasının ərini ana bilibdir. Amma yəni onlar da deyir üfləyə-üfləyə saxlayıram. Xalanın əri ata əvəzi olan insan danışıbdı bizə. Gəl bir onu da eşidək. Gizlincə dünənlərim hamısını göndərtmişəm. Gedin çəkin hamısını. Yazılmış. O ölənə qədər mən onu dərsəm elə elətdimsə, yenə kişi oldu. Şal vardı, kefqa qoyur başına. Qız kimi yeşələmiyor, adi bir şəxs, bir oğlan evladı kimi yeşələmiyor. Anası, o rəhmətə kendi onun bir yaşı oldu. Bir yaşının istirib anasını. Heç o anası olub olmadığını heç hiss elə olub. Həqiqi mənada sırf evladdır o. Sırf evladdır. Mənim xoşum gəlmir ki, o baxdığım evlada kimsə deyək ki, əşi, bu öcəkdi, bu filan. Mən elə şey, mənfi baxıram. Baxmışsan, yaxşı eləmsən, Allah özü görür hər şey. Televizorda baxıram, mədəniyyətinə də baxıram, danışıq etiqasına da baxıram. Bizim o ekrana çıxmaq, hasad da çıxmaq, ancaq onu gərək çıxanda elə çıxasın ki, xalqın məhəbbətini qazanasan. Həm bizim ziyalı o incə sənət müğənnilərimiz var hamısı ki, karate sənətkarlarımız var, hamısına ünsiyyəti çox qəşəkdir, çox əyalı. Duyğulanlar yaşadıq səhər-səhər. Səhər-səhər. Və ata ilə ananın şəkildir. Zəhər bəy, mən dedim axı, mən yetimçilik görməmişəm deyə, mən o şeyləri hiss eləmən, bütün nəsilmə belə... Və sən nə vaxt bildin ki, sənin ananı? 15 yaşımda bildim, o da bir yaşlı bir qoca qonşu qadın, 100 yaşında bir qonşu qadın, o 100 yaşında o uşaq ağıllı olur axı. O ağzından qaçırmışdı, demişdi. Gedə getdə pisliyini eləyib gedir, axırıncı pisliyini eləyib gedir. 100 yaşında axırıncı pisliyini eləyib gedirə. Mən bir tək anam üçün heyfsləndim onda. Nə hiss elədin onda ki, məsələn, dedilər ki? Çox ağladım, əlbəttə, pis oldum. Amma gördüm, atam pis olur. Yoldaşının adı nədir? O, xalan nədir? Hə. Mən dedim ki, həyatda mən siz üçün yaşayıram. Yəni, o şeylər, mən bir tək anam üçün yüksəldim onda. İstəmədim o kişi ağlasın, boynundan qucaqladım. Oy, sirkələnək səhər-səhər, biraz bu havamızı dəyişək.